İsveçli əkiz bacıları Ursula və Sabina Eriksson normal gündəlik həyatlarını davam etdirirdi. Bildirilənlərə görə heç bir zehni sağlamlıq problemləri də yox idi. Amma buna baxmayaraq, İngiltərədə M6 şosesində eyni anda açıqlanamayacaq hadisə yaşadılar və hamısı da videoya qeyd olundu. Ursula yaxınlaşmaqda olan avtomobil yoluna girdi. Sabina da dərhal bacısının arxasıca getdi. Çaşdırıcı bir şəkildə hər iki bacı dəhşət verici hadisədən xilas oldu. Sabina yoldaşı və iki uşağı ilə İrlandiyada yaşayarkən, Ursula da Amerikada yaşayırdı. İkili bilinməyən səbəblərlə İrlandiyada bir araya gəldi və Londona səfər etməyə qərar verdi. Avtobusda qəribə davranmağa başladılar. Yolçuların təhlükəsizliyindən qorxan avtobus sürücüsü onların maşından ayrılmalarını istədi. Daha sonra cütlüklər M6-ya doğru getməyə başladı. Ancaq şoseyni keçməyə çalışarkən qarşıqlığa səbəb oldular. Əkiz bacılar, polis məmurları hadisə yerinə gələnə qədər çox sayda intihara cəhd göstərmişdilər. Sabina hadisə yerinə gələn polis məmurlarına müqavimət göstərərək qışqırmağa başladı. Siz orqanlarımızı oğurlamaq üçün gəlibsiz və mən sizi tanıyıram, gerçək olmadığınızı da bilirəm deyə qışqırırdı. Böyük qardaşı bir İsveç qəzetində bacılarının onları qovan maniaklardan qaçdığını iddia etdi. Hadisələrdə narkotik və ya alkoqol izlərinə rast gəlinmədi. Bu hadisədən qısa bir müddət sonra Sabina iki insanı bıçaqlayaraq öldürdü. Öldürüldükdən sonra hadisə yerinə gələn polislər Sabinanın meydiləri körpüdən atmadan əvvəl bir çəkiclə ölən insanların başlarına vurduğunu gördülər. Sabina adam öldürməyə görə yarxılandı. 5 il cəza aldı və 2011-ci ildə şərtli azad edildi. Harada olduğu isə bilinmir. Aparılan araşdırmalara görə, ikiz bacılar 2005-ci ildə CIA tərəfindən edilən MK Ultra təcrübələrində qurban olaraq istifadə edilmək üçün gətirilmişdi. Daha sonra isə testin edildiyi yerdən qaçmağı bacaran ikiz bacılar, arxaları ilə gələn insanlardan xilas olmaq üçün meşədə bir gecə qaldıqları və daha sonra isə qarşılarına çıxan polisləri, onları aldadaraq həmin yerə aparacaqlarını bildikləri üçün özlərini avtomobillərin qarşısına atmışdılar. Yol qəzasında heç biri ölmədi, amma çox qısa zaman sonra hər ikisi də naməlum səbəblərə görə yoxa çıxdılar. İstər bir maniakdan qaçsınlar, istərsə də təcrübələrin keçirildiyi bir yerdən. İl ərzində buna bənzər yüzlərlə, minlərlə sirli hadisələr baş verir və bir çoxu da təcrübələrin qurbanı olan insanlar olur. İsveçli bu əkiz bacılar da sirri açılmamış olan bir hadisənin qurbanı oldular.